Sonra yaydı da. Hadi bakalım. Cücəni gətirdi. Dostlar, cücələrimizin biri xəstələnib ki, ağzını açır, yumur. Sadəcə ağzını açır, yumur. Nəfəs ala bilmir. Bunu mən bir Rus kanalında gördüm ki, bu dərmanla verirlər. Həqiqətən də dostlar, çox yaxşı dərmandır, effektini gördük. Dünən də vermişik, bugün də verəcək, 3 gün verməliyik. Dərman budur. Ofloxatin. 72 qəpikdir. Bu dərman bütün apteklərdə var. Elə bahalı bir dərman deyil. Qiyməti də budur. Bir tabletka 1 litr suya tökülür. Aldın mı? Evet. Bakın aziz dostlar, bu formada ağzını açır yumur. Hemen hazırladığım dərmanla toyuqların hamısına verirəm ki, onlar da içsinlər. Çıp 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 çıp. Aldın mı?
Kaynandı mı? Esas doğru. Soğumayan hafta bir şey. Fazla değil mi? Şeker olmaz. Gön hazır yapıyorum. Olmaz. Ne güzel yani. Gel. Ne güzel rengi yersin. Saatisi mi? Üstüne yakışıyorlar.
Niye böyle yatsın sen burada? Hı? Ellerine. Yat bu adamı. Samir'i görme getirdim ha. Bunu mu? Ha sütekini götür hele değil masa götürmüşüm. Sen dert etmeyeceksin. Nanen sonradan tökendi ama iyisi geçen gibi. Tamam ama yeri burada. Başlayalım. Sessiz görüşte. Eğer sorsalar ki yayın en tatlı suyu soku nerede? O Dolvadır. Azerbaycan Dolvası. Tuz dökmemişim. Gözünüz tök. Çok dökme, birden tuzlu olur. İsterse birileri yaymak gibi. Süper. Bellissimo.